Beyləqanda pambıq sahəsində çalışan 15 nəfər zəhərlənib. Hadisə rayonun Milabad qəsəbəsində baş verib. Şahidlərin bildirdiyinə görə zəhərlənənlər pambıq sahəsində alaq işləri aparlarkən digər sahədə də pambığın dərmanlanması prosesi həyata keçirilib. Hava küləkli olduğu üçün dərman pambıqçıların işlədiyi əraziyə keçib və nəticədə zəhərlənmə halı qeydə alınıb. 15 pambıqçı zəhərlənmə diaqnozu ilə Beyləqan rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Zəhərlənənlərin hamısının Beyləqan rayonunun Yuxarı Aran kənd sakinləri olduğu qeyd olunub. Xəstəxanada bütün zəhərlənənlərə tibbi yardım göstərilib. Hazırda ev şəraitində müalicələri davam etdirilir. Faktla bağlı Beyləqan rayon prokurorluğunda araşdırma aparılır. İntensiv yardımlar olunandan sonra bir nəfər ambulator müalicəyə göndərilmiş. 14 nəfər nəzarət qaydasında terapiya şöbəsinə yerləşdirilmişdir. Bütün intensiv tədbirlər görülmüş, xəstələrdə ağırlaşma halları qeydə alınmamışdır.